Salam dostlar, hər vaxtınız xeyir olsun. Deməli dostlar, gördüyünüz kimi Həyyəm kişinin evinin elektrik avadanlıqları dünənlər Bakı şəhərindən alındı, gəldi. Bakı gördüyünüz avadanlıqlar müxtəlif yerlərdən yarısı Sədərək ticarət mərkəzindən, yarısında başqa bir ticarət mərkəzindən alındı, gəlindi. Hətta pol taxtalarımız, yəni evimizə gedərsiniz, o kişi nə qədər taxtası varsa, evin pol taxtaları alındı. Deməli dostlar, dünənlərin bizdə ümumi summamız cəm 1840 manat əlimizdə vəsaitimiz olub. Deməli, o pulun 1435 manatını Bakı şəhərində, deməli 1260 manatını taxta sisteminə vermişik. 110 manatın bir elektrik avadanlığına vermişik. Digərini, yəni bizim dostumuz, Xeyirxah qardaşımız Etibar müəllim, yəni vəsait almadı bizdən. Pulsuz olaraq bizə verdi onu. Deməli, dünən də iki səfərimizə cəmicimi 50 manatlıq benzin, 15 manat rasport eləmişik gedib gəlməyə, yəni yeməkli, çaylı, sulu. Bir sözlə dostlar, bizim dünən Bakı şəhərinə gedəndə əlimizdə 1840 manat pulla getmişik. Bərdədən yollamışıq Bakı şəhərinə. Həmən puldan 1435 manatın biz xərcləmişik. Yəni taxtaya, elektrik avadanlıqlarına, bir də maşınımızın rasxoduna, benzininə, yeməyinə, içməyinə. Bir sözlə, deməli, əlimizdə hal-hazırda və indiki vəziyyətdə 405 manat pulumuz qalıbdır. İnşallah bu günlərimdə bizim elektrik işimiz başlayır. Ustalarla əlaqə saxlamışam. Usta gəlir inşallah. Hardasa 20 dəqiqəyə, yarım saatda başlayacaq elektrik sistemini çəkilişinə. Deməli dostlar, bax görülən koridorda pol taxtası olacaqdır. Bax bu qoxunamızın da içərisi bu gün Əsəd usta gələ bilməyəcək. İnşallah sabah gələcək. Danışmışıq. Bu gün vaxtı yoxdur. Bax, bu quhnu da, yəni nəzərimizdə beton tutmuşduq ki, içini dolduraq betonlayaq. Ancaq məsləhət olundu ki, tərəfimizdən dostların yəni, təklifi ilə ki, burada pol olsun. Yəni, quhnamız da pol olacaq. Materialını da almışıq, hamısı hazırdır. İnşallah, sabah Allah qoysa, yola salınacaq Bakı şəhərindən gələcək rayonumuza. Dostlar, deməli, dünənki çəkilişimizdəki şərh bölümündə çoxsaylı izləyicilərimiz yazırlar, qeyd edirlər ki, Elşən, bu ayaq yolunu evin böyründən götürürsünüz. Bu pis yerdə düzəlir. Dostlar, bu əvvəl evdən qabaq burada olubdur. Yəni, ev tikilməmişdən qabaq burada olubdur. Onsuz da bu buradan götürüləcək. Yəni, bu müvəqqətidir. Yəni, evə açılışına qədər, inşallah, evin açılışına qədər. Həyəm ki, evinə yığılmağına bir həftə, 5 gün qalmış, ayaq yolu buradan götürüləcək. Yəni, burada qalmayacaq. Buna əmin edirəm sizi, narahat olmayın. Bu müvəqqətidir. Hal-hazırda işlərimiz çoxdur bu dəqiqə. Buna vaxt ayıra bilmirik. Onsuz da bu dəqiqədəki həyəm ki, hələ yığışmayıb bu evə. İnşallah, evə yığışanda, bax, gördüyünüz ayaq yolu buradan kənarlaşdırılacaq. Hə, dostlar, deməli, evimizin pəncərə sistemini Allah qoysa hazırdır, bildiyiniz kimi. Qapılar da demək olar ki, hazırdır. Sef qapımız da hal-hazırda işlənir. Yəni, hamısı ilə əlaqə saxlayıram dostlarımızla. İş gedir, bu istiqamətdə sürətli iş gedir. Allah qoysa evimizin sıbağı vurulsun, inşallah. Sıbaqdan sonra qeyd etdiyim qapı pəncərələr gələcək. Bax, dostumuz bizim Zümrüxan kəndində yaşayan Zamin qardaşımız bizə inşallah söz veribdi, bir kamaz qum söz veribdi. İnşallah, ümid edirəm ki, qardaşımız qumumuzu göndərər və biz elektrik sistemi çəkildikdən dərhal sonra evimizin sıvağına başlayıb, ondan sonra polumuza başlayacaq. Yəni, materialımız var, Allaha çox şükürlər olsun ki, hər şey qaydasındadır, hər şey yaxşıdır. Allah xeyirxah insanlarımızı qorusun, Azərbaycanımızı var etsin. Və
Bəzi indi dostlar mənfi fikirlər bildirirlər. Hətta dünən mənə Tümən şəhərindən zəng vurubdular. Xoşa gəlməz sözlər deyirlər. Desinlər, özləri bilər, Allahları bilər. Nəsə, yəni mən burada qeyd eləmirəm kimdir, nəçidir, nə sözlər ifadə edib, hansı kəlmələr işlədib. Yəni səs yazısı var əlimdə. 45 dəqiqə qalıb mənə elə sözlər deyibdi ki, sadəcə olaraq ayrı söz deyə bilmirəm o insana. Nəsə, dostlar, sizlər var olun, sizlər sağ olun. Bizim şükürlər olsun ki, Azərbaycanımızda xeyirxah insanlarımız çoxdur, yaxşı insanlarımız çoxdur. Kimsə pis fikirlə yanaşır, kimsə xoşa gəlmə söz deyirsə, o özü bilər, o öz fikirdir. Ona mən bir söz deyəmirəm. Eşq olsun bizim Azərbaycanımızın xeyirxah insanlarına. Yaşasın Azərbaycanımız. Dostlar, deməli, artıq bizim elektrik ustamız, Talih ustamız da gəldi, işinə başlayıq. Usta, yorulmayasın. Sağ ol, sağ ol. Əlin qolun var olsun. Sağ ol, sağ ol. Bugündən ötibarən, çox sağ ol, çox sağ ol. Talih ustamız başlayır Xəyyəm Çinliyevinin elektrik avadanlıqlarını, sistemini çəkməyə. Könüllü olaraq, bax, əmimiz bu işə özü gəlibdir. Dostlar, hər vaxtınız xeyir olsun. Deməli, dostlar, biz bugün Bakı şəhərindəyik. Bakı şəhərində gəlişimizin məqsədi Xəyyəm kişinin evinin taxta materialını, yəni polunun taxtasının materialını almağa gəldik. Bax, Dərnəgül bazarındayı hal-hazırda gördüyünüz kimi. Deməli, dostlar, biz Xəyyəm kişinin evinin poluna pol taxtası 92 kvadrat metr taxta aldı, yəni 13 manat 70 qəpikdən kvadratı 2,7 santı qalınlığında. Deməli, biz ödədik bu həmən bu satış məntəqəsinə 1260 manat. Sonra gedirik indi inşallah buradan da elektrik sisteminin alınmasına. Elektrik sisteminin də hesablatmışıq. İnşallah gedib elektrik sistemində alıb rayona yola salacaq. Allah bütün xeyirxah insanları qorusun, canlarını sağ eləsin. Dünən qeyd etdiyim kimi bizim pul çatmırdı. Bizim Naxçıvanlı hal-hazırda baş şəhərində yaşayan Yalçın əmimiz bizlə telefon əlaqəsi yaratdı və bizə 1000 manat maddi dəstək oldu. Biz də həmən pulun üstünə əlavə büdcəmizdə olan pulu da qoyduq. Gəldi bu Dərnəgül bazarından. Bizim evimizin pol taxtasının materiallarını alıb, inşallah bu günlərim qismət olsa rayona çıxacaq, yəni yollayacaq rayona. Dostlar, bir dənə də bizim baş şəhərində bir sevindirici hadisə baş verdi. Bax, bu həmən bu bazarın qarşısında Aydu markalı avtomobilin sürücüsü Axtafalı qardaşımız maşını saxladı və məndən soruşdu, Yelşan Mustafayev sənsən? Dedim, bəli. Faiq adında qardaşımız Xəyyəm kişiyə 100 manat evinin tikintisi məqsədi ilə 100 manat dəstək oldu və Xəyyəm kişiyə də qucaq dolu salamını göndərdi. Hətta bizi bugün qonaq etmək istəyirdi. Sadəcə bizim vaxtımız olmadığı üçün biz qardaşın təklifini yerinə yetirə bilmədik. Allah bütün Azərbaycanımızı qorusun, Azərbaycanımızın xeyirxah insanlarını qorusun. Dostlar, inşallah çəkilişimizin arxasında çəkib sizlərə məlumat verəcəyik, Allah qoysa. Deməli, Xəyyəm kişinin evinin elektrik sistemini də bax bu zamanlıdan, inşaatdan aldıq. İnşallah gedirik Xədərəyə. Xədərək bazarından da qalan əşyalarımızı, yəni qalan materiallarımızı alaq, inşallah yollanaq rayona.
Gördüyünüz kimi bax bu elektrik sistemlərini bəzilərini almışıq dostlar. Gedirik inşallah Sədərək bazarından da bəzi şunurlarımız var ki, burada olmadı. Gedib oradan alıb inşallah rayonumuza gedəcək. Bakı şəhərinə də, Bakı şəhərində yaşayan bütün insanlara Bərdədən qucaq dolu salamlar gətirir ki, Xəyyəm kişini və öz adımdan, bütün Bərdə cəmaatı adından, Bakı şəhərində yaşayan dostlarımıza qucaq dolu salamlar olsun. Hə, dostlar, deməli, artıq Sədərək bazarındayıq. Gəlmişik Xəyyəm kişinin evinin digər elektrik avadanlıqlarının alınmasına. Deməli, taxtalarımızı aldıq, digər əlavə aynalarımızı almışıq. Buradan da elektrik çatmayan bəzi şunurlarımız var ki, buradan alası olduq. Həm qiymətinə görə burada biraz fərqli qiymət oldu. Bax, bu məsələdən inşallah pulu hesablanacaq, summasını ödəyib Allahın köməklə rayona yola düşəcək. Dost, hazırdır. Hazır, hazır. Summası nə qədərdir? Necə demişdən qiymətini? Fakturaya bax, zəhmət olmasa. Səndə ki, faktura. Qiymət demişdən atmışdın. Deməli, bax, bilmədim. Qaqam, neçə top şunurdur, başqan canım? 3 top şunur, bir də nədir? Şit. Hə, bir də şit. WhatsApp hanım, sağ ses. Kağızı neyə gəldin? Hə, burada. Kağız buradadır. Mən 3 toqmal aldım. Hə, et var qardaş. Bir dənə alın, zəhmət olmasa ucadan deyin, hə? 3 toqmal aldım. Hə. Yəni, ikisi 31 manatdan. Aldığım malları xaric edirəm, diametrin nə qədər deyir ki? 1004-də, kabeldə. Ay, yaşa. Deməli, 42 manatdan bir dənə, plus 2 dənə 31 manatdan. Bu ilə deyir, 104 manat, 6 manat da evin şitiyim. Şitədə 6 manat, elə deyir, 110 manat, hopş. Hopş, 110 manat. Hə, bir dənə zəhmət olmasa, mən çəkinini yap, faktura. Allah sizi də qorusun. Bax, dostlar, məhsələnin rəhbəri bizə indirim etdi. Təxminən, qardaş, nə qədər indirim etdi? 15 manat oxşur, sunmada indirim etdi. Allah razı olsun. Allah xeyr xalq insanları qorusun, var eləsin. Deməli, dostlar, bax, bayaq maşında qeyd etdim, maşını yəni yük yerində göstərdiyim avadanlıqları. Ona bizə Etibar müəllim tərəfindən pulsuz olaraq verildi. Yəni, bugündən bizim xərclədiyimiz pul, taxtaya, pol taxtasına verdiyimiz puldur. Bir də, bax, bura, indi bura ödədiyimiz pul. Nə qədərdir, qardaş? 42. Cəm summa. Cəm summa 110 manat. Hə, 110 manat. 110 manatı bir ödədik. Deməli, bir əvvəl taxtaya ödəmişik. 1200 nə qədər? Yəni, sujetdə var da, dostlar, mənim yadımda deyil o. Hə, qalan, indi də bu summanı ödədik. İndi inşallah çıxırıq rayona, gedirik rayona, Allah qoysa, sabah çəkilişimizin davamını edəcəm. Hər birinizi öpürəm, bağırıma basıram, dostlar. Qardaş, Allah da sənə bazarını versin. Allah kömək olsun, sağ ol, qardaş. Allah hamına razı olsun. Amin. Allah kömək edin. Çox sağ ol, amin inşallah. Gedə bilərik də biz. Hazırdır. Hazırdır, hə, pulu ödəyək gedək.